Vətənpərvərlik ruhu Məhəmmədə milli qəhrəman mübariz İbrahimova olan dərin ehtiramla yaranmışdı. Biləsuvarın Bağbanlar kəndində dünyaya göz açan 26 yaşlı Məhəmməd həm yerlisi mübariz İbrahimovun şücaəti barədə çox eşidib atasına onun mübariz kimi qəhrəman olacağını deyirdi. Elə ona görə də hərbi xidməti başa vurduqdan sonra yenidən sənədlərini hərbi hissələrdən birinə verib gizir kimi vətənin keşiyində durdu. İlk döyüşə sentyabrın 27-sində Goranboy istiqamətində tank komandiri kimi qatılıb. Atası deyir ki, döyüşlərə birlikdə getdiyi əskər dostu da tank komandiri kimi Qubadlı istiqamətində döyüşürdü. Dostu şəhid olan gün Məhəmməd atasına zəng edərək əskər dostunu soruşur. Onun yaralandığını öyrənən Məhəmmədin gözləri yaşarır və atasına son vəsiyyətini edir. Mənə zəng elədi, dedi ki, ata, eşitmə görə mənim dostum tank komandiri Həsənli Telman şəhid olub. Dedim, yox, valla yaralıdır belə olmaq. Nəsə bildi ki, rəhmətə gedib də şəhid olub orada. Məndən iki dənə şeyi xahiş elədi oğlum, axırıncı dəfə. Dedim, oğlu nədir, arzuları nədir, dedi ata, əli şəhid olmayıb. Dedi ata, mənim o dostumun tank komandiri Telman Həsənlinin yanında bastırarsan, hər şeyi sən halal eləyirəm. Axırıncı sözü bu oldu. İlk dəfə aprel döyüşlərində iştirak edən Məhəmməd silahdaşları ilə birgə düşmənə ağır zərbələr vuraraq özünü igid döyüşçü kimi təsdiqləyir. Məhəmməd ona görə seçilirdi ki, Məhəmməd həqiqətən də tərbiyəli uşaq idi. Mən Məhəmmədi görməmişdim ki, kətdə məsələn gedə bir başqa bir işlərlə məşğul olar. Yəni həmişə öz evində, öz ailəsinin içində olub, öz atasının, anasının həmişə hörmətini gətirən uşaq olub. Mən şəxsən bundan bu qəhrəmanlığı gözləyirdim, bilirdim ki, Məhəmməd həqiqətən də qəhrəman oğlandır. Məhəmməd Əmənov sonuncu dəfə ailə üzvləri ilə oktyabrın 19-unda danışıb. Bir gün sonra ağır döyüşlərə qatılacaqlarını deyən Məhəmməd anasına şəhid olarsa ağlamamasını tapşırıb. Birinci vətənim isə ikinci sənsən, amma bayrağımı səndən də vətənimdən də yüksək tuturam. Mən həmişə vətən yolunda şəhid olmağa həmişə hazıram mən. Ordun verim, minnətdaram, təşəkkür edirəm prezidentimizə, çünki qiymətləndirdi. Ona görə mən minnətdaram. Yəni, şəhidlərin, nətər deyim, bu türkü qanlarına dəyərdi. Şəhid olmaq Məhəmmədin son arzusu olduğu üçün Əmənovlar ailəsi onun bu istəyini qürur hissi ilə qəbul edir. İgidliyinə görə verilən Qarabağ ordenini dövlətin verdiyi ən yüksək dəyər kimi qiymətləndirir.